Salam hörmətli izləyicilər. Deməli mən hal-hazırda Heydər Əliyev prospektində, Uzuntəpə yolu Heydər Əliyev prospektindəyəm. Baxın bax. Görürsüz Heydər Əliyev prospekti. Bu da prospektin yanında bax zibilxana. Axşam itlər yığışır bura. Gəlib gedənin uşaqların qapır, cumur üstünə baxın. Bax, bu küçədir. Bu isə zibil. Baxın, görün, Heydər Əliyevin 1 metrliyi, baxın. Mən buradan səslənirəm Cəlləbəd rayon bələdiyyəsinə, Mehdi Kərimova. Mehdi Kərimov qeyri-qanuni yolla məndən 3810 manat pul alıb. O zibil yeşiyinin də birini alırlar 5 manata. Dəmir bir dənə yeşiyi alır, kraskalayır. 10 manatın o məndən 3800 aldığı 3810 manatın 10 manatın bir dənə zibil qabı xahiş edirəm. 6 manat verib alsın. 4 manat verib kraskalatdırıb gətirib qoysunlar bura. Həmçinin də İslam İskəndərov. Kompoz idarəsinin rəisi. Qeyri-qanuni adamların adını yazıb, kartlarını verib, paylayıb. Həmin işçilərə də xahiş edirəm ki, İslam İskəndərov göstəriş versin ki, gəlib buranın təmizliyinə baxsınlar. Tək hələ bu bizim öz küçəmizdir. Baxın, görün nə gündədir. Görürsünüz? Yəni, bunlara mən şər atmıram, nə heç kimlə şəxsi qərəzliyim yoxdur. Mən bunu çəkirəm, paylaşıram ki, rayonumuzun başçısı, hörmətli Rafiq Zəllov görsün. Rafiq Zəllov çox hörmətli insandır, çox dəyərli insandır. Rayona da baxan bir nömrəli Rafiq Zəllovdur. İndi aydın məsələdir, Rafiq Zəllov bir-bir küsə gəzən deyir ki, hansı küsədə nə problem var. Özü üçün adamlar qoyub, nümayəndələr qoyub, nümayəndələr də qeyri-qanuni yollarla dövlətin pullarını mənimsəyirlər. Halbuki, bax, bunu görən yoxdur. Axşam indi bunu çəkim, görün burada nə qədər it olur. Baxın, düz Heydər Əliyevin prospektinin 1 metrliyi. Rayona qonaqlar gəlir, lazımı adamlar gəlir, düz bunun yanından keçir. Baxın, bu da bizim küçədir. Xahiş edirəm, bura bir dənə zibil qabı təşkil eləsin. Mehdi Kərimov və İslam İskəndərov. Pulumu alıb, qeyri-qanuni yoluna söz yox. Dövlət qurumlarına müraciət eləmişəm. Allah qoysa pulu da qaytaracaqlar geri. Amma pulu almaq şərtdir. Gətirin, zibil qabı qoyun, xahiş edirəm. Hər evdən 5 manat pulu istəyirsiniz ki, zibil maşını girsin, küsədən zibili yıxsın. Cəmaatində pulu yoxdur. O da siz gətirib tökürlər bura. Burada zibil qabı qoymaq lazımdır. 10 manatı yenə deyirəm. Mənim 3810 manatımın 10 manatını verin, xahiş edirəm. Gətirin bura bir dənə zibil qabı qoyun. Sağ olun. İzləyənlərdən xahiş edirəm, paylaşın, bütün əhali görsün.